Salam, xoş gördük. APA TV-nin efirində hadisədən sonra bələdçiniz Əbülfət Baxşəlidir. Həftə ərzində baş verən hadisələrə bir gün nəzər salaq. İmişlidə bədbəxt hadisə baş verib. Hadisə nəticəsində 2 məktəbli ölüb. Ətraflı video materialda. İmişlidə 2 məktəblini elektrik cərəyanı vuraraq öldürüb. Hadisə İmişli şəhərində 5 saylı orta məktəbin həyətində baş verib. Belə ki, məktəbin həyətində yerləşən bir mərtəbəli tikilinin damına çıxan İmişli sakinləri, 2010-cu il təvəllüdlü İspərov Amit Seyranoğlu və Məmmədzadə Fərhan Faridoğlu elektrik cərəyanı vurması nəticəsində həyatlarını itiriblər. Qeyd edək ki, Amit İspərov və Fərhan Məmmədov 8-ci sinif şagirdləri olub. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Hacı Qabulda ehtiyatçılıqdan qatar qadını vurub. Qadın hadisə yerində ölüb. Hacıqabulda qatar qadını vurub. Rayon sakini 1975-ci ildə təvəllüdlü İbrahimova Təxminə Əhəd qızı qəfil qatarın qarşısına çıxıb. Maşinist təcili tormozlama aparsa da məsafə az olduğundan toqquşmağa qaçılmaz olub və həmin şəxs hadisə nəticəsində ciddi xəsarət alıb. Ağır vəziyyətdə olan qadın Şirvan şəhər xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq onu xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Kür çayında batan ata və qızdan xəbər var. Atanın meyidi tapılsa da qızın axtarışları davam edir. Kür çayının Ağcabəd rayonundan keçən hissəsində batan Zərdab sakininin meyiti tapılıb. 7 gün öncə Kür çayında batan qızını xilas etmək istəyən atanın meyiti bugün səhər saatlarında Zərdab rayonunun Pərvanlı kəndində tapılıb. Meyit sudan çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Burada isminlə dururuq, gecə gündüz burada öz qohumlu ağrəbəmiz, kənd çamaqdır, qohumlu ağrəbəmiz dayanıb burada növbə ilə gözləyirik. Səhər üzü saat 4-5-ə işləmiş, ismin yoldaşlarımız baxıb ki, suyun üzündə Vaqifin qəbri meyidi çıxıb suyun üzünə. Sonra uşaqlar kömək eləmişik, keçib bu yüzdə gəmi ilə götürmüşük. Orada motor təmizləyirlərmiş, orada yəni, nəzarətdən çıxıb, yəni düşüb, da uşaq düşüb. O da özünə atıb ki, uşağı çıxardı, o da axıb, uşaq durmuşdu. Hadisə körpüyə post qurmuşdu, uşaqlar durmuşdu. Gəldirək, görüflər, gəmi ilə getdik. Fövqəladə Halların Nazirliyinin əməkdaşları yaxud çıxarıblar. Azyaşlı qızın axtarışları müvafiq qurumlar tərəfindən davam etdirilir. Qeyd edək ki, 12 aprel 2024-cü il axşam saatlarında Kür çayının Ağcabədi rayonu Nəcəfqulu Bəyli kəndi ərazisindən keçən hissəsində nəzarətsiz qalan azyaşlı 2018-ci il təvəllüdlü Səma Vaqif qızı Süleymanlı suya düşüb. Azyaşlının atası 1993-cü il təvəllüdlü Vaqif Tahiroğlu Süleymanlı qızını xilas etmək istəyərkən özü də suda batıb. Hadisədən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmək, kiçik həcimli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətlərinin və Qarabağ regional qüvvələri tərəfindən axtarış xilas etmə əməliyyatları həyata keçirilib. Məşhur aparıcı Bakıda ağır yol qəzası keçirib, ölən var. Bakının Xətai rayonunda yol nəqliyyat hadisəsi baş verib. APA xəbər verir ki, hadisə 8 noyabr prospektində Gənclik Parkın qarşısında qeydə alınıb. Tanınmış aparıcı Aytən Səfərovanın idarə etdiyi Hyundai markalı avtomobil digər Hyundai ilə toqquşaraq aşıb. Nəticədə aşan avtomobil yol kənarında olan Kia Soul markalı avtomobilə çırpılıb. Hadisə nəticəsində bir nəfər ölüb, Aytən Səfərova da daxil olmaqla bir neçə nəfər xəsarət alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı İbrahim Əmraslanlı bildirib ki, İsmail Məmmədovun idarə etdiyi avtomobildə olan sərnişin Ayxan Əliyev aldığı bədən xəsarətləri nəticəsində xəstəxanaya yerləşdirilib və orada ölüb. Faktla bağlı Xətai rayon polis idarəsinin istintaq şöbəsində araşdırma aparılır. Sabirabadda ağır yol qəzası baş verib. Ətraflı sujetdən tanış olaq. Sabirabadda bir nəfərin ölümü, bir nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Yol nəqliyyat hadisəsi rayonun Şəhriyar kəndi ərazisində qeydə alınıb. Belə ki, sürücü 28 yaşlı Sabir Məmmədov hərəkətdə olan zaman mini avtomobili idarə etmədən çıxaraq dərəyə yuvarlanıb. Sürücü hadisə yerində keçinib. Avtomobildə olan Şəhriyar kənd sakini 32 yaşlı dostu İsmailov isə müxtəlif dərəcəli xəsarətlər alaraq Sabirabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Tərtərdə ölümlə nəticələnən yol qəzası baş verib.
Tərtərdə bir nəfərin ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə Bərdə Ağdam avtomobil yolunun Tərtər rayonunun Hüsənli kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. 1989-cu il təvəllüdlü İsrafil Həsənovun idarə etdiyi Vaz 2107 markalı mini avtomobili ilə 1975-ci il təvəllüdlü Rövşən Əliyevin idarə etdiyi BMW markalı mini avtomobili toqquşub. Hadisə nəticəsində hər iki sürücü xəsarət alıb. Vaz 2107 markalı avtomobilin sürücüsü xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı Tərtər rayon polis şöbəsində araşdırma aparılır. Sumqayıtda oğul öz ata və anasını qətlə yetirib. Sumqayıtda ərlə arvad qətlə yetirilib. Hadisə 41-ci məhəllədə 18 saylı yataqxanada qeydə alınıb. Aidiyyəti orqanların əməkdaşları hadisə yerinə cəlb olunub. Araşdırma zamanı məlum olub ki, 1962-ci təvəllüdlü Məmmədov Hakim və onun həyat yoldaşı, 1965-ci təvəllüdlü Məmmədova Zərifə yaşadığı evdə kəsici alətlə qətlə yetirilib. Xəbər verdiyimiz kimi, Sumqayıt şəhər 41-ci məhəllədə qətl hadisəsi baş verib. Hadisə durduğumuz bu ünvanda 18 saylı yataqxanada qeydə alınıb. Hadisəni törətməkdə şübhəli bilinən ailənin, yəni ata və anasını öldürməkdə şübhəli bilinən ailənin oğlu 24 yaşlı Məmmədov Fikrət artıq saxlanılıb. Qonşuların verdiyi məlumata görə, bu ünvanda ailə oğulları ilə birlikdə yaşayırmış. Oğullarından başqa qətlə yetirilən ərlə ərvadın iki qızı da var. Cinayət əməlini törətməkdə şübhəli bilinən onların oğlu, 2000-ci təvəllüdlü Məmmədov Fikrət Hakim oğlu polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Gəncədə şagird öz sinif yoldaşını zarafatlaşan zaman yaralayıb. Gəncədə şagird sinif yoldaşına xəsarət yetirib. Hadisə şəhərin Əbülullah Gəncəvi küçəsində yerləşən orta məktəbdə qeydə alınıb. Məktəblər arasında mübahisə Gəncə şəhəri Aşağı İstiqar adına 36 nömrəli tam orta məktəbdə qeydə alınıb. Belə ki, bu gün günorta saatlarında, yəni saat 12 radələrində məktəbin sanitar qovşağında 9-un sinif şagirdlərinin arasında mübahisə düşüb. Mübahisə zamanı məktəblərdən biri digərinin ayağına kəsici alətlə xəsarət yetirib. Məktəbin direktoru bildirib ki, şagirdlər zarafatlaşan zaman hadisə baş verib. 4-cü saatdan uşaqlar tənəffüsə çıxan zamanı sinif rəhbəri 9-un sinif rəhbəri gəldi, bizə məlumat verdi ki, sinif yoldaşları bir-birinlə zarafatlaşıqlar, narahatçılıq yaranıb. Biz də çıxdıq uşaqla maraqlandıq, dedim əlmə, bir-birimizlə zarafat eləyəndə ehtiyatsızlıqdan ayağım sürüşdü, ayağıma üç-üçə batıb. Yarıya da baxdıq, təcili yardım çağırdıq, həkim də baxdı, dedi elə bir ciddi şey yoxdur. Məktəbin direktoru uşağın ayağının sürüşdüyünü desə də, Gəncə Daşkəsən Regional Təhsil İdarəsindən bildirilib ki, məktəbin 9-cu sinif şagirdi Əziz Vəliyev, sinif yoldaşı Oruc Quliyevin ayaq hissəsinə kəsilmiş şüşə parçası ilə xəsarət yetirib. Hadisə ilə bağlı araşdırma aparılır. Bugün Gəncə şəhər Aşxal Əsgər adına 36 nömrəli tam orta məktəbdə 4-cü dərs adından sonrakı tənəffüs prosesində məktəbin sanitar qovşağında 9 sinif şagirdlərindən biri digərinin ayaq nahiyəsinə şüşə ilə xəsarət yetirmişdir. Dərhal məktəb rəhbəri tərəfindən hadisəyə müdaxilə edilmişdir və şagirdə ilkin tibbi yardım göstərilmişdir. Şagird hal-hazırda evdədir, vəziyyəti və yaxşıdır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan bildirilib ki, şagirdin sinif yoldaşına xəsarət yetirməsi ilə bağlı araşdırma aparılır. Ağsuda atası öldüyünə görə təcili tibbi yardım xidmətinin əməkdaşlarını döyən şəxs barəsində araşdırma aparılır. Ağsuda təcili tibbi yardım xidmətinin əməkdaşlarına xəsarət yetirilib. Rayon sakini Samit Hüseynov, Ağsu rayon təcili tibbi yardım əməkdaşları, həkim Felçer, 1962-ci il təvəllüdlü Şikarov Zöhra Babacan oğluna və təcili tibbi yardımın sürücüsü 1990-cı il təvəllüdlü Elnur Xasiyevə xəsarət yetirib. Hər iki şəxs rayon mərkəzi xəstəxanasına çatdırılıb. Çağırış verən şəxsin həyətində tibb işçilərinə qarşı kobud rəftar göstərilmiş, sürücü və həkimə xəsarət yetirilmişdir. Sürücünün üst dodağın sağ təpə nahiyəsinin, sol budun yuxarı nahiyəsinin əzilməsi, üst dodağın cırılması diaqnozu təyin edilmiş. Həkimin sol bud sümüyünün burmalardan keçən qapalı sınığı, sol dirsəyin, sol budun əzilib sıyrılmış yarası diaqnozu təyin edilmişdir. Daxil olarkən tibb işçilərinin vəziyyətləri ağır olmuş, onlara ilkin tibbi yardım göstərilmiş, hal-hazırda vəziyyətləri stabildir, müalicəsi stasionar şəraitində davam etdirilir. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəkil Regional Qrupunun baş inspektoru Mahir Məsimov bildirib ki, xəsarətlərin dərəcəsinin müəyyən edilməsi məqsədi ilə müvafiq ekspertiza təyin olunub, tərəflərin izahatları alınıb və hazırda araşdırmalar davam etdirilir. Qeyd edək ki, təcili tibbi yardım əməkdaşları ilə yaşanan münaqişədən bir qədər əvvəl Samit Hüseynovun atası dünyasını dəyişib.
Bakıda qeyri-adi hadisə baş verib. Belə ki, Sədərət Ticarət Mərkəzinin dayanacağında avtomobillərə ziyan vuran gənc saxlanılıb. Sosial şəbəkələrdə bir gəncin Sədərət Ticarət Mərkəzinin dayanacağında avtomobillərin üzərinə çıxaraq qəsdən ziyan vurmasını əks etdirən görüntülər yayılıb. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, həmin şəxs müəyyən edilərək saxlanılıb. Araşdırma zamanı onun psixi sağlamlığının yerində olmadığı müəyyən edilib. Saxlanılan şəxsin ixtisaslaşmış həkim briqadasına təhvil verilərək müalicə mərkəzinə yerləşdirilməsi təmin edilib. Bakı-Sumqayıt qatarını daşıyan azyaşlılar valideynlərinin iştirakı ilə polis şöbəsinə gətirilib. Bakı-Sumqayıt xətti ilə hərəkət edən sürət qatarı Sumqayıt şəhəri ərazisindən keçərkən naməlum şəxslər tərəfindən kənardan daş atılması nəticəsində vaqonun qapısının şüşəsi sındırılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən AP-yə verilən xəbərə görə bu hal qatarın hərəkətində gecikməyə və sərnişinlərin narahatlığına səbəb olub. Məlumat daxil olan kimi dəmir yolu nəqliyyatında polis idarəsinin Sabunçu xətt polis şöbəsinin əməkdaşları tərəfindən hadisəni törədən şəxslərin axtarışlarına başlanılıb. Hadisəni törədən 3 azyaşlı müəyyən olunaraq valideynlərinin iştirakı ilə polis şöbəsinə gətirilib. Hadisəni törədən azyaşlıların valideynləri ilə profilaktik söhbətlər aparılıb və övladları üzərində nəzarəti daha gücləndirməyin vacib olduğu diqqətə çatdırılıb. Faktla bağlı araşdırma davam etdirilir. Bakı-Sumqayıt-Bakı marşrutu üzrə yaxın ərazidə yaşayan vətəndaşların nəzərinə çatdırmaq istəyirik ki, dövlət əmlakına ziyan vuranlar, elektrik qatarının təhlükəsiz hərəkətinə mane olanlara qarşı polis əməkdaşları tərəfindən müvafiq tədbirlər görüləcək. Zaqatalada iki qohum turşudan zəhərlənib. Zəhərlənən şəxslər Bakıya göndərilib. Zaqatalada yaxın qohumlar pomidor turşusundan zəhərləniblər. Vəziyyətləri ağırdır. Hadisə rayonun Yuxarı Tala kəndində baş verib. 1999-cu il təvəllüdlü Molla Hacı Nurəddin oğlu Ramazanov ötən gün zəhərlənmə əlamətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına daxil olub. Müayinə zamanı Molla Hacı Ramazanovun pomidor turşusundan zəhərləndiyi məlum olub. Molla Hacı Ramazanovun vəziyyəti ağır olduğu üçün Respublika Toksikologiya Mərkəzinə göndərilib. Bu gün isə Molla Hacı Ramazanovun dayısı 1963-cü il təvəllüdlü Murad Ramazanoğlu Ramazanov zəhərlənmə əlamətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına müraciət edib. Müayinə zamanı Murad Ramazanovun ötən gün qohumu Molla Hacı Ramazanovdan eyni pomidor turşusundan zəhərləndiyi məlum olub. Murad Ramazanova lazımi tibbi yardım göstərilib və onun da vəziyyəti ağır olduğu üçün Respublika Toksikologiya Mərkəzinə göndərilib. Xəstələrdə botulizmə şübhə olduğu üçün ailə üzvləri xəstəxanaya dəvət olunmuş və profilaktika olaraq bütün müayinələrdən keçirilmişdir və xəstələrə ambulator olaraq Bakı şəhərinə göndəriş verilib. Pomidor turşusu yiyiblər tutma, ondan sonra bir ayrı xörəkləri olubdur evdə bişirən. Bilməyiblər heç birisi nə baş veribdir deyib özləri yiyəndən sonra. Evə gələndən sonra uca qusmağa başlayıb, bacısının oğlu ondan da pis olub. Onu dünən bet aparıblar Bakıya, Səmaşqada yerləşdiriblər. Atasından mən zəngləşdim, deyir hələ, deyir, İslanday deyir hələ, komadadır deyir, özünə gəlməyib uşaq, 25 yaşındakı cavan oğlan. Faktdan bağlı araşdırma aparılır. Yanğınla bağlı xəbərlərimizə keçək. Gəncədə bazarda yanğın baş verib. Xoşbəxtlikdən xəsarət alan olmayıb. Gəncədə yanğın olub. Hadisə şəhərin Mahrasa bağı yaşayış məsibində yerləşən məhəllə bazarında qeyd alınıb. Yanğın səhər saat 5 radələrində bazar açılmamışdan əvvəl başlayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 2 yanğın söndürmə maşını və canlı qüvvəsi cəlb olunub. Alov tezliklə ram edilsə də süd məhsulları satılan bölmədə bir neçə piştaxta, soyuducular və satış üçün saxlanan mallar yanaraq yararsız hala düşüb. Ümumilikdə bazarda sahəsi 150 kvadrat metr olan talvarın 40 kvadrat metr hissəsində taxta atmalar və piştaxtalar zərər görüb. Yanğı söndürənlər alovun bazarın digər hissələrinə və yaxınlıqdakı piştaxtalara keçməsinin qarşısını alıb. İlkin ehtimala görə yanğına elektrik xətlərindəki qısa qapanma səbəb olub. Faktla bağlı araşdırma aparılır. Daha bir yanğın isə şəhərin Məsədi qəsəbəsinə baş verib. Sözü gedən qəsəbədə yaşayan 1958-ci ildə vəlidülü Güldana Nağıyevəyə məxsus ümumi sahəsi 165 kvadrat metr olan fərdi yaşayış evində anidən yanğın olub. Ona görə yanğın evin mətbəxindən, yəni bu otaqdan başlayıb. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Yanğın zamanı evin həyətində olan Vaz markalı minik avtomobildə yanaraq külə dönüb. Hadisə yerinə 5 yanğın söndürən maşın və 30-dan artıq canlı qüvvə cəlb olunub. Yanğın qısa zamanda söndürülüb və qonşuluqdakı evlərə keçməsinin qarşısı alınıb. Evin hamısı yanıb demək olar. Yəni heç bir, yəni heç nə qalmayıb evdə, nə xaladendik, nə televizor, nə ev, nə eşik. Hamısı yandı, kül olur. Maşın da yandı, maşınım da yandı. İnşallah adiyyat orqanlar araşdırar, yəni bilinər ki, yəni nədən yanıb, yəni yanğın səbəbi nə olubdur.
Yanğın nəticəsində yaşayış evi tamamilə yararsız vəziyyətə düşüb. Hadisənin baş vermə səbəbləri araşdırılır. Keçid edək həftənin məhkəmə xəbərlərinə. Sayt rəhbəri barəsində Xətai rayon məhkəməsində həbs qəti imkan tədbiri seçilib. Məclis İnfo saytının rəhbəri İmran Əliyev həbs edilib. Xətai rayon məhkəməsinin qərarına əsasən İmran Əliyev haqqında 2 ay 1 günlük həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, sayt rəhbəri ötən gün havalimanında saxlanılıb. Ona qarşı cinayət məcəlləsinin 206.3.3-cü, yəni qaçaqmalçılıq vəzifəli şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə edilməklə törədildikdə maddəsi ilə ittiham irəli sürülüb. Sosial şəbəkələrdə mənəvi dəyərlərə uyğun olmayan, qeyri-etik paylaşım edən şəxslərlə bağlı polis əməkdaşları tərəfindən qanunverməlik tədbirlər davam etdirilir. Daha 2 nəfər saxlanılıb. Sosial şəbəkələrdə cəmiyyətə qarşı hörmətsizlik, mənəvi dəyərlərə uyğun olmayan qeyri-etik paylaşımlar və çağırışlar etməkdə ittiham olunan şəxslərlə bağlı polis əməkdaşları tərəfindən qanuna müvafiq tədbirlər davam etdirilir. APA xəbər verir ki, barəsində dəfələrlə tədbir görülməsinə baxmayaraq, 1988-ci il təvəllüdlü Adəm Mirzəyev profili ilə tanınan Sadiq Mirzəyev yenidən məsuliyyətə cəlb edilib. Məhkəmənin qərarı ilə Sadiq Mirzəyev 30 sutka inzibati qaydada həbs edilib. 1994-cü il təvəllüdlü Semka ləqəbi ilə tanınan Samir Ramazanov saxlanılıb. Müvafiq qərarla Samir Ramazanov 30 sutka inzibati qaydada həbs edilib. Hədə-qorxu yolu ilə vətəndaşlardan pul tələb edən baş redaktor və müxbir həbs edilib. Vətəndaşlardan hədə-qorxu ilə pul tələb edən baş redaktor və müxbir həbs edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Real Media Az internet saytının baş redaktoru Ramin Qurbanov özünü qəzetlərdən birinin müxbiri kimi təqdim edən Xəyyam Qurbanlı Daxili İşlər Nazirliyinə vətəndaşlardan daxil olan çoxsaylı şikayətlər əsasında saxlanılıblar. Fakta görə Cinayət Məcəlləsinin hədə-qorxu ilə tələb etmə maddəsinə müvafiq olaraq hər iki şəxs barəsində polis idarəsində cinayət işi qaldırılaraq həbs edilib. Hazırda cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Onların əməllərindən zərər çəkən başqa şəxslər varsa, polisə müraciət edə bilərlər. Naxçıvanda sabiq nazirin cinayət işi üzrə məhkəmə davam edir. Ətraflı sujetdən tanış olaq. Naxçıvanın keçmiş maliyyə naziri Rafael Əliyev və Dövlət Gömrük Komitəsinin Tariflərin Tənzimlənməsi və Ödənişlər Şöbəsinin rəisi vəzifəsində işləmiş Mənsur Əsgərovun cinayət işi üzrə məhkəmənin baxış icrası başlayıb. Muxtar Respublikanın Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə prokuror ittiham aktını elan edib. Bildirilib ki, Dövlət Gömrük Komitəsinin Tariflərin Tənzimlənməsi və Ödənişlər Şöbəsinin rəisi vəzifəsində işləmiş Mənsur Əsgərov vəzifədə çalışdığı 2016-2022-ci illər ərzində digər şəxslərlə əlbir olaraq mənimsəmə yolu ilə dövlət büdcəsini talayıblar. Dövlət Gömrük Komitəsində eyni zamanda Naxçıvan Muxtar Respublikası Maliyyə Naziri vəzifəsində çalışmış Rafael Əliyev 2016-2020-ci illər ərzində digər şəxslərlə əlbir olaraq nağd qaydada dövlət büdcə vəsaitlərini mənimsəyib. 2020-ci ilin avqust ayından 2022-ci ilin noyabr ayına dək Maliyyə Naziri kimi fəaliyyət göstərən Rafael Əliyev digərləri ilə əlbir olaraq şişirdilmiş qiymətlərlə hesablara köçürülən pul vəsaitlərini nağdlaşdırma yolu ilə talayıb. Məhkəmədə çıxış edən təqsirləndirilən Mənsur Əsgərov bildirib ki, yeni təyinat aldıqdan sonra komitə sədri məni qəbul etdi və dedi ki, yığılan pullar gətirilib bura veriləcək. Ona qədər çalışdığım yerlərdə 400-500 manat paket alırdım. Komitəyə getdikdən sonra yeni tariflərin tənzimlənməsi və ödənişlər şöbəsinin rəisi vəzifəsində işləyəndə 3000 manat paket aldım. Məhkəmədə ifadə verən təqsirləndirilən şəxs Rafael Əliyev qeyd edib ki, Gömrük Komitəsində çalışdığı vaxt hər ay 1500 manat paket alıb. Dövlət ittihamçısının Maliyyə Naziri kimi nə qədər paket alırdı? Sualına Rafael Əliyevin cavabı belə olub. 2300 manat maaşım idi. Hər ay isə 15000 manat paket alırdım. Təqsirləndirilən şəxslər özlərini qismən təqsirli bildiklərini deyiblər. Məhkəmə prosesi mayın 2-sində davam etdiriləcək. Bakı Ağır Cinayətlər Məhkəməsində Pantomima Teatrında mənimsəmədə ittiham olunan Aytən Kərimovanın cinayət işi üzrə məhkəmə prosesi yekunlaşmaq üzrədir. Sonuncu prosesdə dövlət ittihamçısı çıxış edib. Azərbaycan Dövlət Pantomima Teatrının mənimsəmədə ittiham olunan kadrlar şöbəsinin sabiq müdiri Aytən Kərimovanın cinayət işi üzrə məhkəmə prosesi keçirilib. APA xəbər verir ki, bugün Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkili vəsadətlə çıxış edib. O, təqsirləndirilən şəxsin zərər çəkmiş şəxslə barışığa getmək istədiyini, ancaq ittiham aktında dəymiş ziyanın dəqiq göstərilmədiyini deyib. Bundan başqa o təqsirləndirilən şəxsin dəymiş ziyandan 27000 manat ödədiyini bildirib.
Buna görə də məhkəmə mühasibatlığı ekspertizasının keçirilməsini istəyib. Daha sonra dövlət ittihamçısı çıxış edib. O təqsirləndirilən şəxsin 7 il azadlıqdan məhrum edilməsini və məhkəmə zalından həbsini istəyib. Məhkəmə prosesi mayın 13-də davam etdiriləcək. Qeyd edək ki, Aytən Kərimova barəsində Cinayət Məcəlləsinin mənimsəmə və ya israf etmə külli miqdarda törədildikdə vəzifə səlahiyyətlərindən sui-istifadə və vəzifə saxtakarlığı maddələri ilə cinayət işi başlanılıb. O teatrda müxtəlif vasitələrlə ümumilikdə 332 min manat məbləğində pul vəsaitini mənimsəməkdə ittiham edib. 1996-cı ildə silahlı qrupa üzv olmaqda təqsirləndirilən şəxsin məhkəməsi başlayıb. Silahlı qrup üzvü olmaqda, basqınlarda iştirak etməkdə təqsirləndirilən Hüseynağa Zərbəliyevin cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə ittiham aktı elan olunub. İttihama görə təqsirləndirilən şəxs başqaları ilə birlikdə silahlı qrupun 1996-cı ildə törətdiyi basqında iştirak edib. Təqsirləndirilən şəxs və digərləri iş üzrə zərər çəkmiş kimi tanınan Tofiq Bayramovu həyat və sağlamlıq üçün təhlükəli üsulla ona fiziki istirab verməklə azadlıqdan məhrum edib. Zərər çəkmiş şəxs Noxanıda yerləşən bağ evində 13 gün əlləri və gözləri bağlı, çarpayıya bağlanış vəziyyətdə saxlanılıb. Banda üzvləri bu müddətdə zərər çəkmiş şəxsin həyat yoldaşı Qənimət Bayramova ilə telefon əlaqəsinə girib, 300 min ABŞ dolları tələb ediblər. Bundan sonra Tofiq Bayramovu Kürdəxanı kəndində azad ediblər. Təqsirləndirilən şəxs ittiham aktına münasibət bildirərək özünü təqsirli bilmədiyini deyib. O, dəstəsinin Hacı Məmmədovla əlaqəsinin olmadığını bildirib. Qeyd edək ki, 1996-2023-cü illərdə Rusiyada yaşayıb və ötən il orada saxlanılıb. Məhkəmə prosesi aprelin 29-unda davam etdiriləcək. Tanınmış vəkilə qarşı quldurluq etməkdə təqsirləndirilən şəxsin məhkəməsi davam edir. Sonuncu prosesdə zərər çəkmiş vəkil Mais Əliyev ifadə verib. Azərbaycan Universitetinin professoru vəkil Mais Əliyevə qarşı quldurluq etməkdə təqsirləndirilən Ceyhun Məmmədovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən iclasda zərər çəkmiş şəxs ifadə verib. Mais Əliyev ifadəsində təqsirləndirilən şəxsi tanıdığını deyib. Bıçağı mənə dirəyib mətbəxə apardı. Orada iplə əlimi bağlayıb otağın ortasında kresloda otuzdurdu. Dedi ki, ölkədən çıxması üçün ondan 8000 manat istəyiblər. Mən ona 10000 manat tapmalıyam. Dedi ki, tutulsam özümü öldürəcəm. Sonra işlətdiyim telefonu çıxarıb üzümə tutdu. Telefon açılandan sonra bank proqramında övladlarımın təhsil haqları üçün yığdığım 8000 manatı gördü. O pulu hissə isə öz kartına köçürdü. Sonra gedib paltarlarımın cibini axtardı. Oradan da pul tapdı. Ümumi olaraq 11000 manat götürdü. Alnımdan öpdü. Dedi ki, sən yaxşı adamsan. Bağışla. İşarə ilə dedim ki, məni burax. Dedi ki, nömrə ver. Bir saat sonra yığacam. Gəlib səni xilas etsinlər. Bir bacım oğlunun, bir də həmin gün bizə gələcək bir nəfərin nömrəsini verdim. Çıxıb getdi. Qapını arxadan bağladı, açarı üstündə saxladı. O gedəndən sonra ağzımı açmağa çalışdım. Ağzımı açandan sonra əllərimi açmağa çalışanda gördüm əllərim qaralıb. Ayağımı da açandan sonra pəncərədən, küçədən keçən birini çağırdım. O da mühafizəyə deyib. Mühafizəçi gəlib məni xilas etdi. Növbəti proses zərər çəkmiş şəxsin ifadəsi ilə davam edəcək. Məhkəmə mayın 7-sinə dək təxirə salınıb. Hadisələrlə dolu verilişimizi burada bitiririk. Çalışın hadisələrdən uzaq durun. Gələn həftə eyni zamanda, eyni məkanda. Hadisədən sonra görüşərik.